Aga, indi döyüşlərə görə gəlmişdə. İndi görməyənlərimiz də var. Görənlərimizin Allah canını sağ eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Aga, nə qədər erməni öldürürsən? Valla kişi elədiyin deməz. Mən deyəcəm burada bu deyim. 10-15, nə bilim? Çox. Nə bilim valla, adam elədiyin deməz. Çünki adətən deyəndə sən bu yəqin çox kimadə çəkirsən. Allah sənə razı olsun. Nə qədər çəkirsənsə, gəl mən bir dənə söz deyim. Mən onlar nə deməkdir, yəni? Deyə, qoy suyunu alınmasın, qoy qanunu alınsın. Yəni, var olsun, Allah canına can sağlığı versin. Mənim öldürdüklərim heç, ölmədiklərim, öldürmədiklərim daha doğrusu mənə lazımdır. Allah ömür versin, varla sus. Mən qardaşım deyim, mən qaqaman deyim, o da mənlə var ol, sən də var olasan qardaşım. Sağ ol, qardaşım. Qoy suyunu alınmasın, qanunu gəlir. Biz bu dağlardan döyüşü-döyüşü gəlmişik. Kəlbəcərin qızıl yatağıdır. Oraya yəqin gözləyir. Bir az qaranlıq düşür. Nəyə, qoy düşsün, qaranlıq düşsün. Bura ölüm var, bizdə, uca yer. Ora isti su be. İsti suyumuz ha, gözəl. Ay sağ ol, indi ölüm vadisindəsə. Biz o dağlardan çoxsun yumurandırmışıq. Qurbanım Allaha. Gedən getdi, qalan qaldı. Mən burdan, onlar da bir nəfər təşəkkür edirlər, qardaşım yəni. Elə baba, elə. Biz qardaşıq yəni. Burada manqa komandiri girmir, nə qardaş, nə var. Biz yoldaşı, bizim canımız. Hamımız qardaş, qaqa. Valla, bir söz deyim sənə. Mən burdan təşəkkür bildirirəm Günar xanım Ağamaliyevaya ki, Allah ona ömür versin. O bizə belə bir köməklik elədi. Həqiqətən amin. İki qeyrətli xanımdır. Var olsun. Mən şəxsən onunla tanış olmasam da, görməsəm də, onun göndərdiyi yardımlar bizə hər şey çatdı da, var olsun. Bu günləri Allah Ali Baş Komandanımıza da ömür versin ki, bizə bir şərait yaratdı. Biz yetərincə Erməniyi qırdıq. Qırdıq amma torpaqlarımızı da aldıq. Qisasımızı da aldıq. Qisasımızı da aldıq. Şəhid qardaşlarımızın qisasını aldıq. Yalan deyən şey deməyə. Hamımız orada olmamışıq maqa. Yəni 100 Ağa bir dənə belə çay keç. Sən də sözü deyir, sənin də az döyüşün olmayıb. Allah sağ olsun, ömür versin. Atıcı yar, nə qədər tarafı yoxdur. Aha. Öldüyünüz yerimiz, birimiz, yəni söyləməmcə. Hamısı görsəniz. Canı sağlıq versin, sağ olsun, bizə çox köməkliyiniz. Çox sağ olsun. Çox sağ olsun. Var olsun. Allah sizin köməkiniz olsun. Var olsun. Sağ olsun. Bir de yadıma düşmüşken, Ali Başkanlığımız demişken, iti qovan kimi, iti qovan kimi qovdu. Bir inşallah bu üçü gündeki çek aşağını geri çek. Bu torpaq bizimdir. Qarabağ Azərbaycandır. Mən bu ölkənin her karşı torpağına canım qurban. Nəinki mən, bütün tanıdıqlarımı özüm qarşıma fəda eləyərəm ki, bizdən sonra töreyənlər qoy bu ölkədə rahat gəçsinlər. Bu ölkənin her karşı torpağına mən canım qurban. Var olasınız, çox sağ olasınız. Yəni Günay xanım, təşəkkür eləyirəm və nə bilim, bu qədər, bu qədər. Çox sağ olun. Yaşasın Azərbaycan. Yaşasın Qarabağ Azərbaycanındır. Qarabağ